Bu il Mərkəzi Aran rayonlarının təhsil sistemində uğurlu nəticələr qeydə alınıb. Bu işdə əsas pay sahibi təbii ki, müəllimlərdir. Bu il Ağsunun orta ümumi təhsil məktəblərinə 49 nəfər müddətsiz, 51 nəfər isə müddətli müqavilə ilə işə qəbul olunub. Müəllimlər günü ərəfəsində Muradlı kənd tam orta məktəbinin direktoru Aqil Həsənov, tərəqqi medalı, şəhər 4 nömrəli tam orta məktəbin müəllimi Leyla Mehdiyeva, Təhsil Nazirliyinin qabaqçıl təhsil işçisi 4 nişanı, 1 nömrəli məktəb liseyin direktoru Sənan Nemətov isə Nazirliyin fəxri fərmanı ilə təltif olunub. Müəllimlər günü ilə əlaqədar keçirilən tədbirin sonunda bir qrup müəllimə fəxri fərman verilib. Bu bizə stimul verir, biz daha da səylə, daha da bacarıqlarımızı ortaya qoyaraq daha da səylə çalışmağımıza bizə yönləndirir. Yəni bu şərəfli peşəni yüksəldən, öz təmiz vicdanıyla yüksəldən müəllimlərimizi təbrik edirəm, onlara öz işlərində müvəffəqiyyətlər arzulayıram. Mən də yəni bu il tərəqqi medalına layiq görülmüşəm, bu bizim işimizə bu verilən ən böyük dəyərdir, ən böyük qiymətdir. Biz müəllimlərin üzərində böyük məsuliyyətli, şərəfli vəzifə var və söz verirəm ki, mənə göstərilən bu etimadı öz əməlimlə, öz yetişdirdiyim şagirdlərlə doğrultacağam və elimizə, obamıza, respublikamıza layiqli şəxsiyyətlər yetişdirəcək.